Hər vaxtınız xeyir dəyərli izləyicilər, hər birinizi xoş gördük. Bu günlərim Novruz bayramıdır. Biraz bu bayram haqqında danışaq, necə danışaq? Biraz fərqli olacaq. Niyə fərqli olacaq? Radikal yanaşanlar da olacaq bu mövzu ilə bağlı, kökü haradan gəlir. Biz bunu niyə qeyd edirik? Və bu bayramın, belə deyim də, duz nüansları var hansı ki, o adətlərdən biraz danışacaq. İndi kiməsə biraz sərt gələ bilər, əslində niyyətim doğrudan da, yəni bayramı aşağılamaq deyil. Sadəcə olaraq biraz gülüş yaransın, biraz tarixinə baxaq məsələn, yəni biraz da mariflənək. Harada yaranıb? İranda yaranıb. İran, ey qardaş, İran çövürüb də bura. 2600 il bundan qabaq, yəni miladdan 600 il öncə. Şiraz şəhəri var, yəqin ki, eşitmişsiniz də Şiraz. Bayatı Şiraz oradan gəlir. Şirazdan 50 kilometr şimal şərqdə yerləşir. Persepolis adında, Persepolis, yəqin ki, belə gəlir, Polius. Kökü həmin o şəhərin də qurucusu Darius adlı bir fətih olub, Fatih abi. Onların inancıları bilsən necə olub? Onlar inanıblar. Yəni tanrıya inanıblar və tək tanrıya inanıblar. Prosta biraz kompot var da məsələnin içində. İndi kiminə görə peyğəmbərdir, kiminə görə ümumiyyətlə rəvayətdir də, yəni belə bir mifdir. Zərdüşt peyğəmbər. Yəni İslamda bəzi qollar, yəni onu peyğəmbər kimi görür, bəziləri ümumiyyətlə yəni elə bir peyğəmbərin olduğuna inanmır. Zərdüşt, nə bilmirəm, əleyhissalam deyim, nə deyim, sonra başlayacaqlar oradan ki, sən ona salavat gətirmədin. 16-20 yaş arası tarixdə belə göstərilir. Dəqiq yaş yoxdur ortada. Yaş aralığında olanda ailəsində nəsə problem olur. Qərara gəlir ki, ailəmi tərk edib gedirəm. Və hara gedir? Dağa çəkilir. Mən maraqlısı bir sən nədir? Yəni niyə görə özünü ilahiyə adamış insanlar, yəni özünün müqəddəs olduğunu sanan insanların əksəriyyəti dağa çəkilir. Onun inancına görə, yəni sonra dağdan enəndən sonra yəni bu söhbətlər çıxır ortaya. Ahura Mazda adlı tanrı ilə tanış olur. Qaydaya uyğun olaraq gəlir əhalini xəbərdar eləməyə ki, mən tanrı ilə danışdım, tanrı ilə görüşdüm, tanrı mənə bəzi mesajlar verdi. Tanrı Ahura Mazda'nın Avesta adlı bir müqəddəs kitab verdiyini deyir. Yəni bugünkü zərdüşlərin hal-hazırda, yəni günümüzdə sırf zərdüş dininə inanan yer üzündə hardasa statistikaya görə 250 min insan var. Dağın başını bir bulud aldı və o buludun içində alov topu şəklində Tanrı mənə görsəndi. Qoyub göbələkdən zaddan yiyib, baş gedib qulisinasiya zad. Tanrı buna görsənir və alov şəklində görsənir. Alov şəklində görsənməyi İslam müsəlmanlar, misal üçün deyim də, deyirlər ki, atəşpərəstliyidir və yaxud nədir. Biraz dərinə getsə, nə baxsa, Tanrının alov şəklində insandan danışdığı var peyğəmbərlə. Yəni adı dəqiq bilmirəm, ya Musa peyğəmbərdir, ya da İbrahim peyğəmbərdir. İkisindən birinə. Çünki hansısa zeytun ağacıdır deyəsən, yanır və oradan səs gəlməyə başlayır. Və orada bir dialoq gedir də, yəni yaradandan həmin peyğəmbər arasında. Alova sayğı, alova hörmət zərdüş dinindən başlayır. Çünki onların inancında Tanrı zərdüş peyğəmbərə alov şəklində görsənib də. Biz indi üstündən tullanırıq, ocağın ağırlığım, uğurluğum tongala, Amma onlar əllərini sürtürlərmiş. Hörmətə bax ki, inanclarına, əllərinə belə əlcə giyinirlər. Tanrıya əl vururlar, yəni o inanclı olublar ki, əllərini sürtürlər ocağın odun üzünə belə və dua eləyirlərmiş, nə bilim, və yaxud nəsə istəyirlərmiş. Novruz bayramının kökü, ala yandı, ala, uğraşdı yandı, fındır zad. Ala, hə. Ala, fındır yandı. Fındıq zadı yandı, ey qardaş. Fındıq oldu, ey Sağ ol, ay brat. Sən bilmirsən, cahil insansan. Tanrı Mazda mesaj göndərdi ki, yəni fındığı yandıramsa səni məhv eləyərəm. So, bunların özü tək Tanrı inancı olub. Maraqlısı odur ki, yəni bunlar oda sitayiş eləyəndə belə başqa bir ekstra Tanrı düşünməyiblər də. Başa düşdün, tək Tanrı hər şeyin sahibi olan Tanrı olub. Oda niyə hörmət eləyiblər? Tanrı odu seçib, od cismində görsənib deyə bunlara. Ona görə yəni oda hörmət edirlər ki, yəni Tanrı deməli oda üstünlük verir də. Bəlkə də doğrudan üstünlük verir. Cəhənnəm zad söhbəti var, yandırma zad. Haradasa 1500 il təqribi bu qədər keçir. Yəni İslam dini gəlir ortaya. İranda da yarandığına görə biz indi bugün bilirik ki, ərəblərlə, misal üçün Farslar, İran kökənli toplumlar heç də yəni ürək açan münasibətdə deyillər. Həmişə bir-birləri ilə konfliktdə olublar. İndi İslamdan sonra necə bölünüblər, o deyil məsələ, araşdırmışam. Prosta yəni mənə indiyə qədər çatmayan odur ki, nə baxsa qohum əqrəbənin arasında olan söhbət indiyə nə qədər davam eləyir də. Səninlə mən bir-birimizi qırırıq, haçansa
Həm oğlu, xalı oğlu sporluğa düşüb, biz indi bir-birimizi qırırıq. Bir müddət keçib atributlar əlavə ediblər. Bu bayram kimi qeyd edirlər. Prosto mən niyə bilmirəm açığı, niyə görə martın marta düşür, yəni bu 20-21-ini. Bu bayramın kökünə gedib dayanmır da, odun kökünə dayanmır bu 21 mart məsələsi. Və Zərdüşt dinində, bugün biz il təqvimini haçan dəyişirik, dekabrın 31-i. Amma Zərdüşt dinində, yəni indiyənə qədər də martın 20-si 21-i, yəni təqvim onda dəyişir. Biz bunu adını qoymuşuq ki, bahar gəlir, torpaq çiçəklənir, yenidən doğur. Təbiətin canlanması bu adlarla biz bu bayramı bəzəmişik. O vaxtı Tanrıya hörmət eləyiblər, təsəvvür elə əlinə əlcək giyinib, odun üstündən belə aparıblar, hələ əlcəklə. İndi biz dullanırıq Tanrının üstündən. Gör, nə boyda deformasiyaya uğrayıb da inanc 2600 il ərzində. Bəlkə update deyəsən? Yox, bu deformasiyadır, abrad, yəni bu deformasiyadır, abrad deyil. Qılınc müsəlman məsələsi var. Doğrudan da, yəni ərəblərdən başqa digərləri hamısı elə İslamı qılıncla qəbul ediblər. İslamı zor yüzünə qəbul edətdiriblər. Sən misal üçün müsəlmansan və yaxud sən müsəlmansan, inan mənə ki, sənin atan, anan, nə bilim, baban müsəlman olmasaydı, sən də olmayacaqdın da. Yəni sən nədə doğulursan, osan. Səmavi tanrıya inandıqlarına görə, bura bəzi atributlar əlavə edilir. İndi bizim xonsamızda yoxdur. Özünə müsəlman deyənlər, yəni bu bayramı qeyd edənlər, mən qınamıram, heç kəsi, mənim üçün fərqi də yoxdur. Mən də qeyd edirəm bu bayramı. Kökü budur da, yəni məsələnin dibi budur. Bunu fırladmağın adı yoxdur. Bu əsli belədir. Necəsə biz bunu biraz özümüzünküləşdirməliyik. Başlayırlar bura, şəkər bura, paxlava, qoğal. Qoz fındıq heç, yəni indi bayram axşamı var da, yəni o başqa söhbətdir. Amma şəkər bura, paxlava və qoğal. Bunların xüsusi yeri var, yəni bunlar bir simvoldur. Şəkər bura ayı simvolizə eləyir. Paxlava ulduzu simvolizə eləyir. Qoğal günəşi simvolizə eləyir. Yəni bu simvolları əlavə eləyiblər bayramların üstünə. Özümüzünküləşdirmişik. Doğrudan bilmirəm ki, şəkər bura hansı xalqın icadıdır, hansı xalq onu icad edib. Biraz dərinə getsək, hamısı bizimkilər zəkalı, hamısı bizim taziklər də eləyir, türkmənlər də eləyir. Yəni, türk dilli ölkələrin böyük əksəriyyəti bu bayramı qeyd edirlər. Biz necə eləyiriksə, onlar da elə. Hələ inan mənə ki, bizdən qat-qat üstün keçirdirlər. Gələ-gələ, illər keçə-keçə biraz toplumlar hərəsi özündən bir dənə adət əlavə eləyib. Türklərdə misal üçün başqa adətlər var, farslarda başqa adətlər var, türkmənlərdə başqa. Ortaq bəzi adətlər var ki, hansı ki, bunlar temadır. Bu adəti qızlar həyata keçirilmiş, evdə qalan qızlar da, belə deyim də, qaş qızlar. Arzu tuturlar ürəklərində, gedirlər qapını pusurlar ki, yaxşı xəbinə, yaxşı nəsə bir söhbət eşitsələr ürək açan, deməli bunların bu il getdi də bunlar, başa düşünün, bunları alacaqlar bu il. Bunu gəlmirsən, pusmursan, içəridə belə ər-arvad qırır da bir-birini də, burad, yəni o qızın halı necə olacaq? Mən eşidməz olaydım da, başa düşünün, mən oyda arzu tutmuşam, 35 yaşım var, evdə qalmışam. Bu nə idi, mən eşitdim də. Çox dəxlisiz bir şeydir də, yəni kimisə qapısını niyə pusasan, niyə bu nə adətdir? Ayıbdır, ya doğrudan ayıbdır. Pusursan, kimisə gərdana girir gecə, sən onun qapısında. Bu bayramdan danışırıqsa, bu bayramın kökündə yəni bu şey olmayıb da, yəni zərdüş gəb deməyib də, ged onun qapı pusun. Qızlar eləyirlərmiş bunu vaxtı ki, yəni bugün oğlanlar da eləyir. Yəni kişisən də, sən nə arzu tutub qapı pusa bilərsən, nə ala? Yox, get hərəkət elə, Ferrari olsun da, qaqaş. Nəsə qapını pusluğun yerində açır evin yəni. Yığışırlar qızlar bir yerə, yığılırlar bir yerə, kasanı götürürlər, kasaya üzüyə ipi bağlayırlar. Üzüyü belə ipdən bıraxırlar, elə bir üzü kasanın içində başlayır tərpənməyə də sağa-sola. Neçə dəfə tərpənir və sonda dayanır, onu sayırlar. O say qədər, yəni bir 4 dəfə getdi oyuna bir yana, dayandı. Yəni, 4 ildən sonra sən evlənəcəksən. Dəvəli yüzük dayanmır da, 15 dənə, 16 dənə gedib. Sən də 35 yaşın var. Tonqalı qalırlarmış, bu zərdüşlüyə istahiş edənlər. Tonqalın ətrafında zəncirvari çiyinlərinə əlini qoyaraq fırlanıb dualar eləyirlərmiş. Bax, indi Wikipediyada baxıram ki, deyir, Azərbaycan xalqının qədim dövrlərindən bəri ifa etdiyi rəqsdir. Bu, Azərbaycanın dəxli yoxdur bunun. Biz bu şeylərin heç birini araşdırmırıq. Prosto biz bunu oynayırıq deyə götürmüşük. Kökümüzə yapışdırmışıq ki, bu Azərbaycanın adət ənənələrindəndir, deyil də. Sonra da dolmanın sporunu eləyirik. Azərbaycanın deyil, başa düşürsən, bu inancındır. Rənglər, firqələr, nə bilim, önəm daşımır da, mən ayrı seçkili eləmirəm, mən üçün hamı insandır. İslam dinində bu bayramı itələyən amillər var, hansı ki, olmaz. Və İslam gələndən sonra bu bayram atəşpərəsliyə çevrilib,
Yani böyle özde müharibələr, yani döyüşlər olub inancları ilə arasında. Tək tanrıya inandılar. Ərəblərdən sonra İslam üzü yuxarıya tərəf yayılmağa başlayıb da Avropaya tərəf. Vaxtıykən Xəlifə Ömərin dönəmində İspaniya İslamın paytaxtı kimi bir yer olub. Yəni İspaniyaya qədər gedib çıxıb, fəth eləyib də, hə. Və İslamda məcburiyyət yoxdur. Adamlar gedib çıxıblar İspaniyaya qədər qıra-qıra, cahil insanlar. İnancılarında səmimi deyirlər. Əgər sən bu dinin inancındasansa, dinin deyir ki, bunu olmaz eləmək. Sən bunu adətə fırladırsan ki, bu bizim milli adət ənənəmizdir. Üstün yanmayırsan, qeyd edirsən. Heç nəyi araşdırmırıq, görürük ki, ləzzət eləyir, uydurma bir dənə tarix qururuq onun üçün. Yox, bunu yazırıq tarixə. Falan bölgədə falan şey olub, falan şah olub. Sən o kitabdan 2000-ci ildə yazılan kitabdan oxudun. Yəni, öyrəndiyin tarix sənin 2000-ci ildə yazılan kitabdır. Prost, sən bunu qəbul edirsən, informasiyadır. Doğruluğunu da araşdırmırsan ki, bu nə dərəcədə doğrudur, nə dərəcədə yanlışdır. Yəni, biz bu bayramları, bu inancıları belə qəbul eləmişik. Biz yox, yəni, Azərbaycanı demirəm, yəni, insanlardan danışıram. Biz deyirəm, sonra başlayacaqlar ki, sən özümüzünkiləri ancaq. Mən dünyalılardan danışıram, yəni. Qapını bir sənə necə döyürlər bura? Təpi ilə döyür, nə ilə döyür? Bir dəfə doq-doq-doq döydülər, açdım, görürəm, papaq. Tursun 3-4 dənə qoz atıldıysan içində. Yumurtadan, qozdan, zatdan, nəsə belə şiriniyyat. Bir dənə uşaq bildi ki, qarası bu qapıda verirlər də, papaq dolur. Sındırırlar da qapını. Yəni, bu nə adətdir? İndi deyəcəklər ki, uşaqlar da bunlar bunun sevincini yaşayırlar, nə bilim, nəsə. Yaşasa nəyə sevincini? Prost bu dəxlisiz bir dənə adətdir. Görürsən də, qaqaş. Çox dəxlisiz adətdir. Elektron papaq ata bilərsən. Mailıma, misal üçün, bir dənə elektron şey göndərsən ki, mən qoza fındığı ehtiyacım var. Mən qozun fındığın nədirsə, haqqı hesabı, sənə elektron variant da hesabıma, misal üçün, 2 dollar, 1 dollar göndərirəm, gəl qozu alıyıq, qaqaş. Ana təbiət bu. Dərsliklərimizdə bu günlərin bizim konkret göstəriləndirə göstərilir ki, misal üçün, ana təbiət yaradır, ana təbiət. Bizim toplum anlamır ana təbiət sözünü. Yəni, ana təbiət tək yaradanı inkar eləmiş olursan. Teoriyası ana təbiət kəlməsinin əsli mənası evrim deməkdir. Darwinin evrim teoriyası var, ha. Həyat var idi. Sadəcə olaraq, həyat var olmaq üçün mücadilə aparır, sağ qalmaq üçün. Formasını dəyişməyə başlayır. Ana təbiət sözünün kökü budur, yəni varlıq öz-özünü yaradır. Müsəlman deyə adam, ana təbiət görsən necə oyanır, başa düşmürsən, sən öz inancına qarşı bir şey deyirsən. Dərslik kitabda ana təbiət göstərilir. Vasif Məhərrəmi papaq haqqında deyir. Papaq atmaq deyil, qeyrətin yeri atmaqdır. Papaq qeyrət deyil. Adam var, papağı yoxdur. Bunun qeyrəti yoxdur deməli. Papaq kişinin sözü demək olub vaxtıykən. Hansısa bəyin yana nəsə söz deyirmiş ki, filan qədər və yaxud da nəsə bunu elə filan günü mən bu məsələni bərpa eləyəcəm və yaxud borcu olurmuş, pul alır, deyir, 3 günə gətirəcək. Əvəzində kişi papağını qoyurmuş ora. Yəni söz deməkdir. Papaq, yəni qeyrətlə əlaqəsi yoxdur, yəni Vasif müəllim. Əslində bax, bu mövzu, danışmaq istəmədiyim mövzudur. Yəni danışaram, inanclardan zatdan başqa cür danışaram da. Bu bayram o qədər deformasiyaya salıblar ki, adam bilmirsən ki, bunu tarixin hansı şeyinlə yapışasan. Bu bayram müsəlmanlığa konkret ziddir. Əgər sən... Amma müsəlman ölkələr qeyd edir. Ay, sağ ol. Bu bayram haqqında əslində çox şey danışa bilərəm. Gelib çıxacaq bu bayramın bir tərəfi dinə, qorxmuram yəni dindən danışmaqdan. Danışacağım. Prost bu gün deyil. İndi bu dəqiqə bir dənə araşdırma eləyirəm. Əslində bu araşdırmanı 1-2 ildir, 2 ildən də çoxdur bəlkə eləyirəm. Mən sənə o adamın adını demişdim. Yəni, o adam haqqında yəni, dəhşət şeylər tapmışam. Varaka bin Nəffəl. Varaka bin Nəffəl. Yəni, bu insan haqqında araşdırma eləyirəm. Yəni, o adamla danışacağım. 1-2 həftəyə istəyirəm. Çox şey var danışa biləcəyim. Mən prost da istəyirəm ki, cəmaatda error verməsin də. Yəni, yavaş-yavaş bəzi şeyləri danışmağa qərar almışam. Mandela effektindən danışacağam. Çox adam Mandela effektinin, yəni prosta Mandela'nın adını bilirlər də. Nelson Mandela və salam. Yəni bilirlərsə də gəl. Bir dənə qonağım istəyirəm olsun. Burada Azərbaycanda yaşayır. Mənim bir tanıdığım var, Əli Dadı. Dəhşət çox şey bilir də, dəhşət çox şey bilir. Onu mən 1-2 dəfə təklif eləmişəm ki, gəl mənim verilişimdə qonaq ol. Gəlmir. O qədər şey bilir ki, o adam deyir ki, mən qorxuram sənin verilişivə gələrəm, danışaram. Cəmaat 100% onu başa düşməyəcək. Aparıcı deyil, hansısa sənət adamı deyil də. Başa, qınanmaqdan qorxuq. Yəni, cəmiyyət onun haqqında pis şeylər başlayacaq yazmağa aşağıya. Bilirəm, sərt şeylər yazacaqlar. Əgər doğrudan da baxırsa bizim verilişimizə, mən ondan çox xahiş edirəm. Gəl mənim qonağım ol. Oturaq danışaq. Səndə danışılası çox şey var. Bayram, Allah bayrama da rəhmət eləsin. Mən verdiyim informasiyalarda yanlış misal üçün ola bilər. Yəni, hansısa kimsə orada yanlış nəsə tapan kimi taraf, şəhpləyəcək, oradan yazacaq ki,
Allah elə deyir, belədir zaten. Ola bilər də bunun informasiyasında da yazılıb ki, bu bayramın ümumiyyətlə odun, ateşin, zərdüşlüyün dəqiq şeyi yoxdur. Yəni tarixi bu məlumatlar 100% dəqiqdir. Amma tarix olaraq, informasiya olaraq mətbuata deyim, nə bilim, yazılara deyim, kitablara deyim, bu belə keçir. Çəkilişdə bizə göstərdiyi dəstək üçün Ukrayna dairəsinin yaxınlığında yerləşən Galaxy Park restoranına dərin təşəkkürümü bildirirəm. Gəlib görməli yerdir. Gəlin, istirahat edin və burada gəlib qonaq olanda bu məkanda bəzi ulduzlarımızı da görmək imkanınız var. Fikirlərinizi bildirməyi unutmayın. Yenə deyirəm, biz sadəcə söhbət elədik. Özünüzə yaxşı baxın, özünüzdən müğayət olun.